Salam, mən Əliyeva Şəbnəm. ARB kanalında yayımlanan Uçurum serialının 4-cü mövsümündə bu komanda ilə çalışacağam. Günay obrazını canlandırıram. Günay, yəni mən, evin, ərköyün haqsızlığı qəbul eləməyən, anası, qardaşı belə səhv olsa sözün düzünü deyən biriyəm. Əsas gəlinimizlə daha çox yola gedirəm. Çünki oyla həm də bir yerdə işləyirik. Sevimli qardaşım Ramin də həmin xəstəxanada baş həkimdir. Gəlinimizlə münasibətim çox yaxşı olduğundan anamla bu dəfə münasibətlərimiz pozulur, tez-tez davalarımız düşür. Əsas da kiçik qardaşımla qətiyyən yola getmirəm. Anamla buna görə də söz-söhbətimiz düşür. Ona görə də bu sezon bizim evin davasını bol-bol izləyəcəksiniz. Bu mövsümdə hamıya bol uğurlar arzu edirəm. Salam, mən Dilarə Nəzərova. Uçurum serialının 4-cü sezonundan bu komandayla bərabərəm. Biz yeni ailəyik. Obrazım adı Kübradır. Kübra həm anadır, həm qaynanadır. Çox qısqanc anadır, çox qısqanc qaynanadır. Həyasızdır. Amma evladlarını çox istəyir. Və bütün mücadiləsi evladlarının xoşbəxtliyi üçündür. Mən inanıram ki, sizi çox maraqlı bölümlər gözləyir. Ekstrem, həyəcan dolu bölümlər izləyəcəksiniz. Hamıya yeni sezonda uğurlar arzu edirəm. Mən Lena Xosrovova, Uçurum serialının Aysu obrazıyam. Artıq 4-cü mövsümə başlayırıq. Bütün tamaşaçıları böyük sürprizlər gözləyir. Eyni zamanda ssenarilər hər həftə bizim əlimizdə olarkən, oxuyarkən özümüz üçün də sürpriz hadisələr olur. İzləməyə dəyər. Bilirəm ki, Uçurum serialının daimi izləyiciləri var. Bilirəm ki, səbirsizliklə gözləyənlər var. Biraz da obrazım haqqında danışım ki, Aysu obrazı, mən artıq Uçurum serialında 2-ci mövsümdə işləyirəm. Aysu ana və babanın əlində böyüyən dəcəl bir qızdır, ərköyün bir qızdır. Belə deyək də, Aysu obrazı üzərində 4-cü mövsümdə bəzi hadisələr baş verəcək, onu izləyəndə görəcəksiniz. Maraqlı hadisələr olacaq, açıqlamaq istəmirəm hansı hadisələr. Düzdür, Aysu biraz çox bilmiş, biraz yekəxana da görünür bəzi səhnələrdə, amma eyni zamanda saf bir qızdır. Yəni, bəzi yerlərdə sözünü deməyə də bilir, susa da bilir, danışa da bilir, bəzi yerlərdə belə emosional da ola bilir, əsəbləşə də bilir. Ümumilikdə, deyirəm ki, bütün tamaşaçıları gözləsinlər bizim. 4-cü mövsüm çox maraqlı olacaq. Bütün komandamızla, başda rejissorumuz Vüsal Məmmədovla bərabər böyük enerji ilə başlamışıq. Bütün komandamıza uğurlar arzulayıram. Mən Məmmədov Ramil. Tamaşaçıların artıq çoxdan sevə-sevə baxdığı Uçurum serialına 4-cü mövsümdə çox məmnunam ki, mən də dəvət almışam bir aktyor kimi çəkilməyə. Oynadığım, canlandırdığım obraz Tahir obrazıdır. Açığı deyim ki, bu sətqidə rolü mən birinci dəfə də oynayıram ekran işində. Ona görə də çəkilişlərdən əvvəl də, yəni kadr arxasında da Vüsal qardaşımla çox məsləhətləşirik, obraz haqqında danışırıq. Yəni, belə deyək də, hələ efir məkanında oynamadığım bir şeydir. Onun üçün də mənim üçün çox maraqlıdır. Görürsünüz, aktyora çox maraqlı olur da oynamadığı şey, obrazı, xarakteri oynamaq aktyora çox maraqlı olur. Tahir xarakterdə, belə deyim ki, çox xaraktersiz adamdır, çox belə mənəviyyatsız adamdır. Belə deyək, yekə kişidir, heç yerdə işləmir, eləmir. Xoşu gəlir ki, qızlar, qadınlar buna pul xərcləsin. Yəni, özünün bir məqsədi yoxdur da, avara təbiətli bir adamdır. İndi məlum məsələdir ki, belə adamların axırı yaxşı olmur. İnşallah indi burada da görək bizimlə axırımız nə olar. Bütün əmkarlarını qorlar arzudur. Mən İlviya Rıza, ARB telekanalında 4-cü sezondur ki, yayımlanan Uçurum serialının sevdası haqqında heç nə deyə bilmərəm. Nə sualınız varsa, rejissordan soruşur.